Kino incəsənətin elə bir sahəsidir ki, burada insanların xarakteri, düşüncəsi, həyat tərzi və psixologiyası özünə xas formada təsvir olunur. Kino həm də dünya xalqları arasında körpü rolunu oynayır. Argentina Film Festivalının Bakıda keçirilməsi də məhz mədəniyyətləri qovuşdurmağa xidmət edir. Festivalın açılış günü Argentinalı rejissor Carlay'ın komik thriller janrında çəkdiyi Əsrin Qarəti filmi nümayiş olundu. Tamaşaçılar ekran əsərinə İspanca, İngiliz dilində subtitrlarla baxdılar. Bugün təqdim etdiyimiz Əsrin Qarəti filmi real hadisələr əsasında çəkilib. Ekran işi bir qrup cinayətkarın bankı soymasından bəhs edir. Bu oğurluğun ən maraqlı tərəfi də odur ki, sonda şəhər cəmaatı oğurları müdafiə edir. 6 gün ərzində davam edəcək festivalda Argentina kinosunun ən maraqlı nümunələri nümayiş olunacaq. Ancaq layihə tək bununla bitmir. Biz Argentinanın İnka Kino Təşkilatı ilə müqavilə imzalamışıq. Bu razılığa əsasən Bakı Argentinanın 5 kino mərkəzindən birinə çevriləcək. Hər il burada yeni çəkilmiş filmlərin nümayişi təşkil olunacaq. Mədəniyyət nəinki musiqi, rəssamlıq, teatr və kino ilə, həm də ədəbiyyatla təbliğ olunur. Argentinanın ölkəmizdəki səfirliyinin bu sahədə fəaliyyəti də təqdirə layiqdir. Azərbaycan dilində tərcümə olunmuş müəlliflərin sayına görə Argentina Latin Amerikasında birinci yerdədir. Azərbaycan dilində 20-dən çox Argentinalı müəllifin əsərini oxumaq olar. Yaxın günlərdə isə Alejandro Laurinçikin Gözləmədiyim Bir Gün əsəri də oxucuların ixtiyarına veriləcək. Məmməd Məmmədli, Qəhrəman Məmmədov, Xavər Zahirova, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.